Yaxın vaxtlarda daha bir dost mərkəzi vətəndaşların istifadəsinə veriləcək. Yeni mərkəzdə kimlərə hansı xidmətlər göstəriləcək? Bu və digər sualların cavabı Nuray Mustafa'nın reportajında. 3 saylı dost mərkəzimiz açılışa demək olar ki, hazırdır və tezliklə Nizami, Suraxanı və Sabunçu rayonunun sakinləri 3 saylı dost mərkəzinin xidmətlərindən yararlana biləcəklər. Bu mərkəz A kateqoriyalıdır və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əhaliyə təqdim etdiyi bütün xidmətləri bu dost mərkəzlərdə təqdim edəcək. Koronavirus pandemiyası dövründə də vətəndaşlara xidmət göstərən dost mərkəzlərindən bugünə qədər 100 mindən çox vətəndaş yararlanıb. Bu dövrdə əsasən müraciətlər onlayn qaydada elektron formada həyata keçirilib. Daxil olan müraciətlərin böyük bir qismini isə məşğulluq, sosial müavinət və pensiyalar təşkil edir. Xüsusi karantin rejimi davam etdiyi üçün mərkəzlərə vətəndaş müraciəti elektron poçt vasitəsilə həyata keçirilir. Müraciət qəbul edildikdən sonra vətəndaşa bununla bağlı məlumat göndərilir. Ümumiyyətlə, vətəndaşda sosial müdafiə sahəsində yaranan bütün suallar cavablandırılır. Daxil olan hər bir mail təqribən ortalama götürsək 10-15 dəqiqə ərzində cavablandırılır. Vətəndaşın sənədləri elektron poçt vasitəsilə bizə daxil olur. Baxılır, sənədlərdə əgər hər hansı bir çatışmazlıq yoxdursa, sənədlər kargüzarlığı vasitəsilə qəbul edilir və icrası üçün müvafiq dövlət orqanına, cavabdeh orqanına göndərilir. Daxil olan sənədlərdə çatışmazlıq olduğu halda vətəndaşa prosesin hüquqi cəhəti izah edilir. Çatışmazlıq aradan qaldırıldıqdan sonra sənədlər yenidən təqdim oluna bilər. Hazırda dost mərkəzlərində vətəndaşlara pensiya, müavinət və təqaüdlər alınması üçün yalnız hazır bank kartları təqdim olunması həyata keçirilir. Bütün digər xidmətlərimiz üzrə vətəndaşlar 140-lı çağrı mərkəzinə ya da bizim elektron ünvanlarımıza müraciət edə bilərlər. Karantin rejimi müddətində elektron platforma vasitəsilə 8 minə yaxın vətəndaşa xidmət göstərmişik. Yalnız karantin rejimi müddətində Dost Agentliyinin çağrı mərkəzlərində ümumilikdə 230 mindən artıq vətəndaş müraciəti cavablandırılıb. Nuray Mustafa, Qəhrəman Məmmədov, Xəbərlər.